Salam, hər birinizi xoş gördük. Mən Nərmin Hacıyeva yeni bir video izahla qarşınızdayım. Bugün sizinlə STEM təhsilin ən vacib anlayışlarından biri olan və müasir təhsilimizdə daha çox istifadə olunan bir düşüncə formasından danışacağıq. Bu tədrisdə dizayn düşüncəsi, ingilis dilində design thinking mövzumuzdur. Qeyd edeyim ki, 2025-2026 MİQ çərçivə sənədimizdə yer alan yeni mövzularımızdan biridir. Və mən sizə dizayn düşüncəsini izah etməmişdən əvvəl İstərdim ki, bu düşüncə formasının ümumiyyətlə tarixi və inkişaf mərhələlərinə bir nəzər salaq. Görək ümumiyyətlə design thinking düşüncəsi nə zamandan həyatımızdadır və məqsədi nədən ibarətdir. Qeyd eləyək ki, bu metodun kökü həm sənətə, həm də elmi problemləri həll etmə mədəniyyətinə dayanır. Və design thinking ümumiyyətlə başlanğıcı, bu düşüncənin başlanğıcı 1950-60-cı illərdədir. İlk dəfə mühəndislik və sənaye dizaynı sahəsində formalaşmağa başlayıb bu düşüncə və bu dövrdə alimlər və dizaynerlər başa düşürdülər ki, ümumiyyətlə uğurlu məhsul yaratmaq üçün bizim yalnız texnikaya yox, eyni zamanda insanyönümlü bir prosesə ehtiyacımız var və beləliklə 1958-ci ildə John Arnold Creative Engineering, yəni yaradıcı mühəndislik kitabında qeyd eləyir ki, dizayn yalnız nəyi necə düzəltmək yox, həm də insanın ehtiyaclarını anlamaq prosesidir. Və daha sonralar onun bu düşüncəsi design thinking adlanacaq yanaşmanın, yəni dizayn düşüncəsi adlanacaq yanaşmanın başlanğıcı kimi dəyərləndirilir. 1970-ci illərdən etibarən elmi əsaslar nəticəsində artıq daha doğrusu belə deyək də design thinking elmi bir proses, elmi əsaslar şəklində formalaşmağa başlayır. Bu illərdə Herbert Simon adlı bir Nobel laureatı The Sciences of the Artificial, yəni süni elmlər kitabında dizaynı problem həll etmə prosesi kimi izah eləyir və o deyir ki, dizayn sadəcə estetik yox, eyni zamanda həyatdakı problemlərin də yaradıcı həllidir. Və bununla yanaşı Stanford Universitetində dizayn metodları öyrədilməyə başlanılır elə həmin illərdə və sonradan da dünyaca məşhur olacaq Stanford D School-un təməli qoyulur nəticədə. İstəsəz internetdə bu məktəb haqqında araşdırmalarınızı apara bilərsiniz. 1990-2000-ci illərdə isə İDEO və insan mərkəzli dizayn adlı bir belə deyək şirkət, hansı ki əsası David Kelley tərəfindən qurulan İDEO şirkəti dizayn düşüncəsində köklü dünyaya tanıdan ən vacib belə deyək, həm şəxs olur, həm şirkət olur. David Kelley tərəfindən və onun qurduğu IDEO şirkəti tərəfindən dizayn düşüncəsi dünyaya tanıdılır. Əgər IDEO nə şirkətidir desəz, ümumiyyətlə IDEO müxtəlif şirkətlərin Apple, Nike, IBM və sair və ilaxır kimi şirkətlərin problemlərinə yaradıcı həllər təqdim edən bir şirkətdir. Və amma burada əsas onun devizi ənənəvi yollar yox, empatiya, müşahidə və prototipləşdirmə ilə edilən üsullardır. Və onların yanaşması human-centered design, yəni insan mərkəzli dizayn adlanırdı. Bu fikir sonradan isə təhsilə və biznes sahələrinə yayılmağa başlandı. Və nəhayət dizayn düşüncəsindən biz 2010-cu illərdən etibarən təhsildə və sosial sahədə tətbiq etməyə başlayırıq. Bu illərdə dizayn düşüncəsi həm təhsildə, həm idarə etmədə, həm sosial layihələrdə tətbiq olunmağa başlayır. Xüsusilə də müəllimlər üçün sırf bu düşüncə ilə bağlı belə bir sual ortalığa çıxarılır ki, daha doğrusu bu düşüncəni əks etdirən belə bir sual ortalığa çıxarır ki, əgər biz dərsi dizayn kimi qursaq, yəni empatiya ilə şagirdin ehtiyacına uyğun şəkildə qursaq, nəticə necə dəyişər? Və bu sualın əsasında Design Thinking in Education hərəkatı başlanır. Yəni təhsildə, tədrisdə dizayn düşüncəsi hərəkatı başlanır və hazırda bu metod Finlandiya, ABŞ, Singapur və bir çox ölkənin təhsil proqramlarında yer alır və artıq gördüyümüz kimi 2025-ci ildən etibarən belə nəzərdə tuturuq ki, hətta 2025 deməzdim, çünki bizdə STEM təhsilə bəzi məktəblərdə 2022-23-cü illərdə başlanılıb. Yəni bundan etibarən, yəni 2020-25-ci il arasında artıq bizdə də tədrisdə dizayn düşüncəsindən istifadə olunmağa başlanılır. Yəni artıq bu gün
Dizayn düşüncəsi təkcə bir metod yox, bir düşüncə tərzidir. Həm təhsil, həm biznes, həm səhiyyə, həm texnologiya və hətta dövlət idarəçiliyi sahələrində biz bu yanaşmadan istifadə edirik. Bu gün hər bir müəllim, şagird, bir dizayner kimi düşünməyi öyrənir. Yəni neynirlər? Problemi hiss edirlər, empatiya qururlar, yaradıcı ideyalar tapırlar və onları sınayırlar. Və indi isə gəlin biz keçək həmin bu tədrisdə biz dizayn metodundan, yəni dizayn düşüncəsindən necə istifadə edirik? Bu bizim hansı işimizə yarayır? Ümumiyyətlə tədrisdə dizayn düşüncəsi problemləri insan mərkəzli şəkildə, yəni şagirdin və ya hər hansısa bir şəxsin ehtiyaclarını əsas götürərək problemi həll etmə metodudur. Sadə dildə biz desək, problemi dizayner kimi düşünüb həll etməkdir, empatiya göstərməkdir, problemi anlamaqdır, ideya yaratmaqdır, prototip hazırlamaqdır və onu sınaqdan keçirməkdir. Və qeyd eləyək ki, dizayn ümumiyyətlə dizayn düşüncəsi sadəcə problem tap və həll et demir. O şagirdə problemi hiss etdirir, düşündürür və onu sınamağı öyrədən bir düşüncə tərzidir. Yəni ənənəvi dərsimizdə müəllim sadəcə cavabı istəyirdisə və cavabı verirdisə, dizayn düşüncəsində şagird cavabı özü tapır. Bax buna biz diqqətli oluruq. Dizayn düşüncəsi problemi bir dizayner kimi hiss etmək, anlamaq, yeni ideyalar yaratmaq və onları sınamaqdır. Problemə başqalarının gözü ilə görüb fərqli şəkildə düşünməyi və praktiki həll tapmağı tələb edən bir düşüncə metodudur və qeyd eləyək ki, ümumiyyətlə bu metodun əsas məqsədi şagird mərkəzli olması, yaradıcı, tənqidi və innovativ düşüncəni şagirdlərdə inkişaf etdirməsidir. Və qeyd eləyək ki, elə dizayn düşüncəsindən özünün mərhələləri var, 5 əsas mərhələsi var. Bu empatiyadır, problem müəyyənləşdirməkdir, ideya mərhələsidir, prototipləşdirmədir və ən sonuncu isə test mərhələsi hesab olunur. Gəlin bir-bir bu mərhələlər haqqında biz qeyd eləyək, nələrə diqqət yetirməliyik bu mərhələlərdə, mərhələlərin mahiyyəti nədən ibarətdir, bu haqda danışacağıq. İlk başda bunu sizə qeyd eləyim ki, mərhələlər burada ardıcıl olmalıdır deyə bir şey yoxdur. Ola bilər ki, bir dərsdə 3 mərhələni yekunlaşdıra bilər. Ola bilər ki, 5-dən də istifadə oluna bilər. Yəni fərqi yoxdur. Mütləq bu 5 mərhələnin 5-i də ardıcıl şəkildə addımlamalıdır deyə bir düşüncə tərzi burada yoxdur. Gəlin bir-bir biz bunları nəzərdən keçirdək. Birinci biz danışaq emphasize, yəni empatiya qurmaq mərhələsindən. Dizayn düşüncəsinin ilk mərhələsidir və ən vacib mərhələsidir. Bu mərhələdə problemi həll etməzdən əvvəl həmin problemi yaşayan insanı biz anlamağa çalışırıq. Şagirdin gözü ilə, daha doğrusu şagird, gəlin belə deyək, şagird başqasının gözü ilə problemə baxır. Necə ki biz bunu simulyasiyada deyirdik. Başqasının gözü ilə məsələyə baxmaq, rollu oyun və simulyasiyalarda. Bu eyni məsələdir. Daha doğrusu üzr istəyirəm, rollu oyunlarımızda deyirdik. Yəni empatiya qarşı tərəfi anlamaqdır. Bu mərhələdə müəllim olaraq biz sadəcə müşahidəmizi aparırıq, dinləyirik, sual veririk və şagirdin ehtiyaclarını dərk edirik. Məsələn, deyək ki, uşaqlar məktəb bufetində növbənin uzun olmasından narazıdırlar. Və bizə bir etiraz bildirirlər. Yəni öz müəllimlərinə etiraz bildirirlər ki, biz belə bir məsələdən narazıyıq. Biz müəllim olaraq dərhal onlarla həll axtarmırıq. Əvvəlcə biz uşaqlardan soruşuruq ki, sizcə niyə görə bu növbə yaranır və yaxud da sizi ən çox narahat edən nədir? Və bu suallar şagirddə empatiya yaradır və problemi kökündən anlamağa kömək eləyir. Yəni empatiya dizayn düşüncəsinin ürəyidir. Çünki biz heç bir zaman bir problemi başa düşmədən onu həll eləyə bilmərik. İkinci mərhələmiz adlanacaq problem müəyyənləşdirmək. Amma bu mərhələyə keçməmişdən əvvəl biz empatiyanı belə qısalaşdıraq ki, empatiya qurmaqda şagirdin və ya istifadəçinin ehtiyaclarını başa düşmək nəzərdə tutulur. Problemi müəyyənləşdirmək, yəni define, ingilis dilində buna deyirik define.
Adından da göründüyü kimi problemi dəqiq ifadə etmə mərhələsidir. Bu mərhələdə təbii ki, uşaq ə, problemi müəyyənləşdirir. Əsas məqsədimiz burada müşahidələr, empatiyalar nəticəsində toplanan məlumatları ümumiləşdirmək, problemi aydın şəkildə, konkret formada ifadə etməkdir. Əgər birinci mərhələdə, yəni empatiya mərhələsində biz nə baş verir sualını cavablayırdıqsa, bu mərhələdə artıq biz cavablayırıq əsas problem nədir? Məsələn, bufet növbəsi mərhələsində problem sadəcə növbə var deyil, bəlkə də bufetdə menyunun aydın görünməməsi səbəbindən uşaqlar seçimdə çox vaxt itirirlər. Məsələn, belə bir problem müəyyənləşdiririk və bunu ifadə edirik və həllinə doğru gedirik. Deməli, problemi müəyyənləşdirmək, aydınlaşdırmaq bizim bu mərhələmizin həllinin yarısıdır. Yəni problemin həllinin yarısı kimi biz bunu dəyərləndirə bilərik. Növbəti mərhələmiz adlanacaq ideya mərhələsi və ideya mərhələsində adından da göründüyü kimi biz ideyalar yaradacağıq. Beyin fırtınasından istifadə eləyəcəyik, fərqli həll yollar tapmağa çalışacağıq. Artıq bu mərhələdə şagird problemin həlli ilə bağlı ideyalar yaradır. Ən maraqlı mərhələdir uşaqlar üçün, çünki burada sərhəd yoxdur. Hər fikir dəyərlidir. Təbii ki, burada şagird yaradıcı təfəkkürdən istifadə eləyir və yaradıcı təfəkkür də bilirik ki, ən stressiz mərhələdir, ən stressiz təfəkkürdür. Çünki burada heç kimin düşüncəsi ə, belə deyək də, səhvdir, yanlışdır. Bu düşüncə ilə biz yanaşmırıq. Bütün yeni düşüncələri qəbul edib onları dəyərləndirməyə çalışırıq. Müəllim bu mərhələdə şagirdlərə deyə bilər ki, fikirləriniz nə qədər çox olsa, bu bir o qədər yaxşı olar. Məsələn, bufet növbəsi üçün ideyalar belə ola bilər ki, menyu şəkil formasında qapıya yapışdırılsın, onlayn sifariş siyahısı olunsun, siniflərə görə növbə cədvəli tərtib olunsun. Əsas odur ki, bu mərhələdə fikir tənqid olunmur və sadəcə toplanır. Burada əsas məsələmiz böyük ideyalar, kiçik fikirlərdən yaranır. Bu düşüncə devizi ilə biz ideyalarımızı yaradırıq. Növbəti mərhələmiz prototipləşdirmədir. Adı biraz bizə qəliz görünə bilər, amma Azərbaycan dili müəllimləri yəqin ki, məni təsdiqləyər ki, ümumiyyətlə prototip nədir? Prototip hər hansısa bir ideyanın sadə nümunəsini yaratmaq. Yəni bir məhsulun, sistemin və yaxud da həllin ilkin nümunəsini hazırlamaq və təqdim eləməkdir. Yəni prototip sadə nümunələrin yaradılmasıdır. Deməli bu mərhələdə biz ideyanın sadə modelini yaradırıq. Bu ideyanı kağız üzərindən gerçəkliyə çıxartmaq imkanı verir bizə. Burada biz hər hansısa bir maket, eskiz, afişa, qısa təqdimat və ya hətta rollu oyundan da istifadə edə bilərik. Əsas məqsədimiz ideyanın necə işləyəcəyini göstərməkdir. Məsələn, elə bayaqki nümunəmizdə yeni bir menyu dizaynı çəkə bilər uşaqlar, sifariş küncü maketini düzəldə bilərlər və bu mərhələ onların ideyalarını real hala gətirməyə və onlarda özünə inam yaratmağa kömək eləyir. Bu mərhələdə bizim əsas düşüncə tərzimiz fikri gördüyün anda o artıq yarı reallıq kimi dəyərləndirilir. Bunu nəzərdə tutmaqdır. Beşinci və son mərhələmiz isə test mərhələsidir. Test mərhələsi bəzən bunu dəyərləndirmə mərhələsi şəklində də görə bilərsiniz. Burada artıq hazırladığımız prototipi sınaqdan keçirdirik. Yəni nümunəmizi sınaqdan keçiririk, real mühitdə yoxlayırıq. Uşaqlar öz ideyalarını burada təqdim edirlər. Həm yaşıdlarının və müəllimin fikirlərini dinləyirlər, nəticəyə görə ideyanı təkmilləşdirirlər. Məsələn, bufet menyusu dizaynını məktəbdə asırlar, uşaqlardan rəy toplayırlar və fikirlərə əsasən düzəliş edirlər. Bu mərhələ bizə öyrədir ki, heç bir ideya ilk cəhddə mükəmməl olmur. Əsl dizayn düşüncəsi davamlı təkmilləşdirmədir. Sına, öyrən, təkmilləşdir və yenidən yarat düşüncəsidir. Yəni test mərhələsindən sonra ola bilər ki, mənim problem, yəni yaratmış olduğum nümunədə, ideyada, prototipdə hər hansısa bir səhvlər ola bilər. Amma təbii ki, biz burada uşağa öyrətməliyik ki, öncədən, təbii ki, yaradıcı təfəkkürün əsas düşüncə, biz təfəkkürü keçəndə qeyd eləmişdik ki, əsas məsələlərindən biri şagirdə açıq düşüncə tərzini formalaşdırmaqdır. Yəni hər hansısa bir səhvə görə, hər hansısa bir zəif məsələn yaradılmış prototipə görə uşağı ruhdan düşməməlidir və
nə etməlidir? Öz prototipin üzərində daha ətraflı şəkildə inkişaf etməyə çalışılmalıdır. Deməli, prototipləşdirmədə biz görünən, toxunulan bir model yaradırıq. Test mərhələsində isə həmin modeli sınaqdan keçiririk. Deməli, bu oldu bizim dizayn düşüncəmizin 5 əsas mərhələsi. Bir daha qeyd edirəm: empatiya, problem müəyyənləşdirmək, ideya yaratmaq, prototip hazırlamaq və test və yaxud da bəzən dəyərləndirmə şəklində də biz bunu görə bilərik. İndi isə gəlin keçək ümumiyyətlə dizayn düşüncəsinin tədrisdə faydaları nədən ibarətdir? İlk başda bunu qeyd eləyək ki, bu düşüncə tərzi tədrisdə necə tətbiq olunur? Müəllim dizayn düşüncəsini dərs prosesində istifadə etdikdə şagirdlər sadəcə məlumat almırlar, onlar yaradıcı şəkildə düşünürlər və problemi həll etməyi öyrənirlər. Məsələn, tipik bir nümunə qeyd eləyək ki, təbiət dərsidir deyək ki, təmiz enerji mənbəyi problemini uşağın qarşısına qoyuruq və şagird həmin problemlə bağlı analizlər edir, ideyalar tapır, maket hazırlayır və onları sınaqdan keçirir. Bu olur dizayn metodu. Və yaxud da tarix dərsində keçmişdəki bir hadisəni bu gün necə dəyişərdik? Məsələn, deyək ki, Şah İsmayıl Xətainin yerində olsaydım, mən onun elədiyi nəyi necə dəyişərdim məsəl üçün? Bu sualla uşaqlarda yeni təkliflər ortalığa çıxır. Tədrisdə faydaları nədən ibarətdir? Şagirdin ilk başda tənqidi və yaradıcı düşünmə bacarığını artırmağa kömək eləyir. Komanda işi və əməkdaşlığı gücləndirir. Çünki adətən bu düşüncə tərzinin əsasında problem əsaslı və layihə əsaslı təlim modelləri durduğuna görə biz burada daha çox əməkdaşlıq şəklində məsələlərdən istifadə edirik. Problem həll etmə bacarığını praktik şəkildə inkişaf etdirməyə kömək eləyir və tədrisdə aktiv öyrənmə mühitini yaradır. Biz dərsdə ümumiyyətlə müəllim üçün belə tövsiyə verə bilərik ki, doğru cavab axtarmağa yox, yeni həll yolları tapmağa çalışmalıyıq şagirdlərə və şagirdlərə səhv etməyə icazə verməliyik. Çünki səhv etmək dizayn düşüncəsinin bir hissəsidir və dərs planı zamanı biz dərsimizin ilkin mərhələsini empatiya sualları, beyin fırtınası kimi bölmələrlə başlamağa üstünlük verməliyik. Hansı çətinlikləri mövcuddur? Ə, hansı çətinlikləri mövcuddur? İlk başda vaxt çatışmazlığına səbəb ola bilər. Vaxtımızı, yəni uzun ə, ala bilər və eyni zamanda ola bilər ki, şagirdlər bu tip yeni üsullara alışmasın. Buna görə də müəyyən çətinliklər yarada bilər bizim üçün. Amma təbii ki, biz nə etməliyik? Dizayn düşüncəsini tam layihə kimi yox, kiçik tapşırıqlarla ilk başda həyata keçirməyə başlaya bilərik. Məsələn, dərsin sonunda 10 dəqiqəlik bir ideya tapmaq oyunu bu cür başlanğıclara nümunə ola bilər. Müəllimin rolu yenə də burada bilirik ki, kurikulum, yəni differensial təlim və yaxud da inklüziv təlim keçəndən bəri bizim müəllimin rolu olan bələdçilik rolundadır. Yəni bilik ötürmə yox, bələdçi mentor rolundadır, sual verir, istiqamət verir, cavabı şagirdin tapmasına şərait yaradır və beləliklə dərs prosesi bir layihəyə çevrilmiş olur. Niyə görə, bu arada onu da qeyd eləyək ki, niyə görə biz bu qədər dizayn düşüncəsinin üzərində dayanırıq və bu bizim üçün nəyə görə vacibdir? Dizayn düşüncəsi ilk başda bunu qeyd eləyək ki, 21-ci əsr bacarıqlarını inkişaf elətdirir. Yenə də xüsusilə 4K bacarıqlarını critical, yəni tənqidi düşünmə, creativity, yaradıcılıq, collaboration, əməkdaşlıq və communication, ünsiyyət bacarıqlarını inkişaf etdirməyə kömək eləyir. Yəni dizayn düşüncəsi şagirdə təkcə öyrənən yox, düşünən və yaradan bir şəxsə çevrilir. Və qeyd eləyək ki, müxtəlif fənlərdə biz bu düşüncə tərzindən istifadə edə bilərik. Məsələn, riyaziyyat dərsində məktəbdə su israfının qarşısını necə ala bilərik? Tipli sual qoyarıq uşağın qarşısına, problem qoyarıq və şagird burada müşahidələrini apara bilər, ölçə bilər, ideyalar yarada bilər və maket hazırlaya bilər. Və yaxud da ibtidai sinifdə də bu arada biz bu düşüncə tərzindən istifadə edə bilərik. İbtidai sinifdə amma daha sadə təbii ki, problemlər qoymaq lazımdır uşağın qarşısına. Məsələn, dərs oxumağı daha maraqlı edən sinif mühiti necə ola bilər? Sualı veririk və şagird öz ideyalarını burada qeyd edə
bilər. Çətinliklərini də dedik. Ümumiyyətlə dizayn düşüncəsi sadəcə bir metod deyil, bir düşüncə tərzidir. Bunu biz nəzərə almalıyıq və bu yanaşma ilə yetişən şagirdlərə gələcəyin problemlərinə daha hazır, daha yaradıcı və empatik fərdlər olacağını da qeyd eləyə bilərik. Dizayn düşüncəsi ilə ənənəvi təhsilin fərqi nədən ibarətdir? Ənənəvi tədrisdə müəllim sadəcə danışır, şagird dinləyir, yəni passivdir. Dizayn düşüncəsində müəllim sual verir, şagird araşdırma aparır, yəni eyni ilə müasir dərsimizin metodu. Və yaxud da belə qısalaşdıra bilərik ki, ənənəvi dərs düz cavabı tapmaq üzərində qurulub, dizayn düşüncəsi isə fərqli yollarla həll tapmağı əsasını özündə əks elətdirir. Və qeyd eləyək ki, dizayn düşüncəsi 21-ci əsr təhsil modelidir. Çünki bayaq da qeyd elədiyimiz kimi kompetensiya əsaslı təhsildir. 21-ci əsr bacarıqlarını özündə inkişaf elətdirən təhsildir və STEAM proqramında, yəni STEAM təhsilində, STEAM dərslərində bu yanaşma daha çox istifadə olunur. STEAM dərslərində dizayn düşüncəsi şagirdləri sadəcə elmi öyrənməyə yox, elmi real problemlərdə tətbiq etməyə yönəlir. Məsələn, su təmizləyən sadə bir qurğu düzəltmək layihəsi həm elmidir, həm dizayn düşüncəsini özündə birləşdirir ki, bu da uşaqlara yardım eləyir. Kiçik siniflərdə, bir daha deyirəm, böyük yaşlı uşaqlarda olduğu kimi kiçik yaşlı uşaqlarla da biz bu üsuldan istifadə eləyə bilərik. Məsələn, ibtidai siniflərdə adicə bir şey, dəftərləri itirməmək üçün necə çanta dizayn edə bilərik? Tipli sual, problem qoya bilərik. Onlar fikirləşə bilər, çəkə bilər, izah eləyə bilər və beləliklə həm onlarda yaradıcılıq inkişaf eləməlidir, həm də özünə inam artırmalıdır. Və bir daha qeyd edirəm ki, əsas məsələ burada səhv etməyin uğursuzluq yox, öyrənmə mərhələsi olduğunu şagirdə izah etmək, səhv ideya yeni ideyanın başlanğıcıdır devizini uşağın beynində formalaşdıraraq onda ilham verici və rahatladıcı təsir yaratmaqdır. Qeyd eləyək ki, real həyatla əlaqəli problemlərdən biz burada istifadə eləməliyik. Məsələn, məktəbdə tullantılar azaldılması, suya qənaət etmək, məktəb həyətinin gözəlləşdirilməsi kimi problemlərdən biz burada istifadə eləyə bilərik. Yəni dərslərimizi dizayn düşüncəsi ilə həyat dərsinə çevirə bilərik. Və dizayn düşüncəsi ilə bağlı qeyd eləyə bilərəm ki, dərs planı hissəsində də müəyyən biz dəyişikliklərə diqqətli olmalıyıq. Məsələn, sizə belə bir dərs planı təqdim eləyə bilərəm. Təbii ki, biz bu zaman, dərs planı zamanı dizayn düşüncəsində istifadə olunan 5 mərhələdən istifadə etməliyik. Yəni həmin bu 5 mərhələni burada əks elətdirməliyik və dərs planı ilə bağlı biz bunu deyə bilərik ki, məsələn burada empatiya komponentini, daha sonra problemi müəyyənləşdirmək komponentini, ideya mərhələsi komponentini, prototipləşdirməni və test və refleksiya mərhələsini nəzərə almalıyıq. Məsələn, Vətəndaş məsuliyyəti adlı bir dərsimizin planını sizin üçün tərtib edib göstərmişəm. Burada ilk başda aydın bir məqsəd müəyyənləşdirməliyik. Dərsin məqsədi nədir? Sosial və ekoloji problemləri müəyyənləşdirəcək, öz problemlərini də insanlara necə təsir etdiyini anlayacaq, problemin həlli üçün yaradıcı ideyalar irəli sürəcək və qeyd eləyək ki, dərs planı zamanı şagird anlayacaq ki, cümləsinin yanına hiss edəcək ki, ifadəsini də biz tətbiq eləyə bilərik. Məsələn, deyirəm ki, şagirdlər su ehtiyatının qorunmasının vacibliyini anlayacaq və insanların su çatışmazlığına, yaşadığı çətinlikləri hiss eləyəcək. Eyni zamanda burada olduğu kimi hiss edəcək, irəli sürəcək, müəyyənləşdirəcək, təkmilləşdirəcək. Bu kimi biz məqsədlər müəyyənləşdirə bilərik. Daha sonra biz motivasiya mərhələsində dərsin əvvəlində real həyatdan bir vəziyyət təqdim edirik. Məsələn, deyək ki, ekologiya ilə bağlı bir məsələdirsə, belə bir problem qoyuruq ki, bir kənddə içməli bir su çatışmazlığı var. Sizcə bu problemi necə aradan qaldırmaq olar? Tipli bir sual təqdim eləyə bilərik və bu bizim tədqiqat sualımızdır. Şagird problemi müəyyənləşdirərək bu sual ətrafında problemə cavab axtara bilər. İdeya mərhələsində dərs hissəsində qrup işi, beyin fırtınası, müzakirələr
tətbiq eləyə bilərik. Bu problemi həll etmək üçün mümkün qədər çox düşünməyə və heç bir fikrin səhv olmadığını şagirdlərə izah etməyə çalışmalıyıq. Şagirdlər də yaradıcı düşünmə, əməkdaşlıq və tənqidi təfəkkür bacarıqlarını inkişaf etdirməyə kömək eləyəcək. İdeyalar lövhəyə yazıla bilər. Sonra da ən real və həyata keçirilə bilən bir variant seçilə bilər. Daha sonra prototipləşdirmə mərhələsi dərsin sonunda və ya layihə mərhələsində şagirdlər öz ideyalarını reallaşdırırlar. Burada əl işləri təqdim edə bilərlər, maketlər, təqdimatlar, qısa videolar, broşürlər və qrafiklər şəklində verə bilərlər. Məsələn, suya qənaət sisteminin maketini hazırlaya bilərlər. Nə bilim, ekoloji həyat tərzi üçün afişa dizayn eləyə bilərlər və s. və ilaxır. Test və refleksiya mərhələsində isə qiymətləndirmə və refleksiya kimi biz buranı dəyərləndiririk. Şagird öz ideyasını təqdim edir və ya sinif yoldaşı ya da müəllimdən rəy alır. Daha sonra isə suallar verilə bilər ki, şagirdə bu ideyanı həyata keçirmək çətin oldumu, növbəti dəfə nəyi fərqli eləyərdin, bu prosesdə nə öyrəndin tipli suallar verərək eyni zamanda özünü qiymətləndirməni də biz burada təmin eləyə bilərik. Dərs planına biz belə deyək, bunu inteqrasiya etdikdə, dizayn düşüncəsini inteqrasiya etdikdə dərsimiz daha canlı olur, məqsədyönlü olur. Şagirdlər sadəcə cavab axtaran yox, həll yaradan olur. Müəllim isə tədrisin idarəçisi yox, öyrənmə dizaynerinə çevrilir. Öyrənmək sadəcə burada bilmək yox, yaratmaq, hiss etmə və dəyişdirmək kimi bir proses kimi dəyərləndirilir. Və yaxud da baxın, sizə vətəndaşlıq fənni ilə bağlı mövzu təqdim eləmişəm. Qeyd edeyim ki, bu mövzu 7-9-cu siniflər üçün uyğun bir mövzudur. Dərs planımız burada icma problemlərinin həlli və vətəndaş məsuliyyətini dərk eləməkdir. Dərsin məqsədini gördüyünüz kimi təqdim eləmişəm. Dərsin müddəti 2 dərs saatını əhatə eləyir, 80-90 dəqiqəlik bir mühitdir. Çünki biz bayaq da dedik ki, layihə əsaslı təlim modeli kimi modelində daha çox istifadə olunur dizayn düşüncəsi və bilirik ki, layihə əsaslı təlim modeli uzun müddət əhatə eləyən bir modeldir. Empatiya məsələsi, məqsədimiz burada problemi hiss etməkdir. Şagirdlər real vəziyyətlə emosional əlaqə qururlar. Daha sonra müəllim belə bir sualla başlaya bilər ki, empatiya mərhələsində ətrafınızda sizi narahat edən bir ictimai və ya ekoloji problem varmı? Daha sonra sinifdə qısa müzakirə aparıla bilər. Şagirdlər fikirlərini paylaşa bilərlər. Məsələn, biri deyə bilər ki, zibillər düzgün atılmır. Biri deyə bilər ki, heyvanların küçələrdə sahibsiz qalması məni narahat eləyir. Biri deyə bilər ki, məktəb həyətində tullantı problemi var və yaxud da deyə bilərlər ki, insanlar bir-birlərinə qarşı məsuliyyətsizdirlər, hörmətsizdirlər. Və bu suallarla biz empatiyanı dərinləşdiririk. Necə dərinləşdiririk? Bu problemlərə kimlər təsir edir? Əgər sən olsaydın, onların yerində olsaydın, özünü necə hiss edərdin? Tipli suallar verərək problemi dərinləşdiririk. Daha sonra biz keçid alırıq ikinci problem mərhələmizə, yəni problemi müəyyənləşdirmə mərhələmizə ki, əsas məsələ nədir? Bunu müəyyənləşdirək. Burada bizim məqsədimiz empatiya nəticəsində toplanan fikirləri analiz eləmək, konkret bir problem ifadə etməkdir. Qruplar formalaşdırıla bilər. Burada 3-4 nəfərlik hər bir qrup bir mövzu seçə bilər və problemi aydın şəkildə formalaşdırır. Məsələn, biri seçər ki, bizim icmada zibillər düzgün ayrılmadığı üçün küçələr çirklənir. Biri seçə bilər ki, insanlar ictimai yerlərdə qaydalara əməl etmədiyi üçün konfliktlər yaranır və müəllim də burada şagirdlərə yardım eləmək üçün emosional suallar verə bilər ki, problemin kökü nədir? Əgər bir şey dəyişmək mümkün olsaydı, nəyi dəyişərdiniz? Bu tipli suallarla şagirdi yönləndirə bilərik. Daha sonra ideya mərhələsi, 20 dəqiqəlik bir ideya mərhələsi. Mümkün qədər çox fərqli və ideya yaratmaq bizim burada əsas məqsədimizdir. Şagird burada həll yolu axtaracaq. Qruplar beyin fırtınası edəcək. Heç bir fikrin tənqid olunmadığı şagirdlərə bildiriləcək. Hər kəs ideya deməli və digərləri də lövhəyə yazmalıdır. Məsələn, məktəbdə tullantıların çeşidlənməsi üçün rəngli qutular qoymaq, sosial mediada təmizlik kampaniyası başlatmaq, siniflər arasında ən təmiz sinif müsabiqəsi keçirmək kimi müxtəlif ideyalar səslənə bilər və ideyalardan ən real və tətbiq oluna bilənlərini seçərək biz qeyd eləməliyik. Daha sonra biz prototipləşdirmə mərhələsinə keçid almalıyıq. İdeyanı həyata keçirməyə kömək eləyir bu. Burada
Şagirdlər seçilmiş ideyanı sadə formada reallaşdırırlar. Hər qrup öz ideyasını təqdim etmək üçün prototip hazırlayır. Poster ola bilər, afişa ola bilər, broşür ola bilər, maket ola bilər, sloqan və ya sosial mesaj ola bilər. Və burada da biz yenə də bir müəllim olaraq şagirdə dəstək oluruq, amma qərarı şagirdlərin verməsinə şərait yaratmalıyıq. Və sonuncu mərhələ test və refleksiya mərhələsində isə yoxla və dəyərləndir mərhələsidir. Təkliflər təqdim olunur, rəylər alınır, təkmilləşdirilir. Qruplar prototiplərini sinif qarşısına təqdim edirlər. Digər qruplar və müəllim rəy kartları ilə geri bildirim verirlər. Mənə ən çox xoşuma gələn hissə irəliləmək üçün təklifim kimi devizlərdən istifadə eləmək olar. Sonda hər qrup öz işini təkmilləşdirmək üçün bir-iki fikir qeyd eləyə bilər və ən sonda da müəllim ümumi refleksiya aparır. Bu fəaliyyət sizə nəyi öyrətdi? Vətəndaş olmaq sizcə nə deməkdir? Tipli sualla prosesi yekunlaşdıra bilərik və bu düşüncə tərzində daha çox qiymətləndirmə meyarları olaraq empatiya bacarığı, yaradıcılıq, əməkdaşlıq, daha sonra təqdimat bacarığı və refleksiya kimi qiymətləndirmə meyarlarından istifadə eləyə bilərik. Bu oldu bizim dərs prosesimiz və mən sizə məsələn bu Türkiyə tapdığım, yəni internetdən axtarıb tapdığım dizayn düşüncə tərzinə sahib olan bir məktəbdən uşaqların yaradıcılığıdır, prototiplə hazırladıkları daha çox prototiplərdir. Məsələn, uşaqlar yaradıb elektrik süpürgəsi, hansı ki geri dönüşüm eləməyi bacaran bir elektrik süpürgəsi. Məsələn, onlar bu layihənin faydasını qeyd ediblər ki, bunun nəticəsində içində olan hər şeyi çıxarmaq olur, amma hər bir belə deyək tullantını fərqli içərisində yerlərə toplayır və nəticədə biz ondan daha tez bir şəkildə ayıraraq geri dönüşüm eləyə bilərik. Yəni yenisini yarada bilərik. Sadəcə burada diqqət yetirməli olduğu olan məsələləri qeyd ediblər, istifadə təlimatını qeyd ediblər. Daha sonra növbəti çox məqsədli eynək məsələn yaradıblar. Çox pul çıxmaması məqsədi ilə istifadə olunduğunu qeyd ediblər. İstifadəsi, məsələn, sağ hissədə bir düyməsi var və həmin düymə ilə biz onu ya gün eynəyi kimi, ya da belə deyək, uzaq görmə eynəyi kimi istifadə eləyə bilərik. Və diqqətimiz bundan ibarət olmalıdır ki, nəyə diqqət yetirmək lazımdır, onu da qeyd ediblər. Həmin düymələri basarkən ehtiyatlı olmaq və yaxud da nə bilim ola bilər ki, yazsınlar ki, yaş əllə istifadə etmək olmaz. Daha sonra əngəllilər üçün, yəni əlillər üçün belə deyək, bir klaviatura. Faydaları görmə problemi olan şəxslər üçün daha belə deyək üstünlükdür. İstifadə qaydalarını qeyd edib və diqqətə alınmalı olan məqsədləri qeyd edib və yaxud da printerli telefon. Bu nə deməkdir? Şəkli çəkib yan düyməsindən müəyyən qədər kağızı salaraq həmin şəkli anında print etməyə kömək eləyir, çap etməyə kömək eləyir. Daha sonra təsərrüf eləyən bir soyuducu və burada da yenə də öz ideyaları haqqında məlumatlar veriblər ki, həmin soyuducunda qənaət etməyə kömək eləyir. Və ən sonuncu da məsələn bir nümunə, bu da mənim çox diqqətimi çəkdi, maraqlıdır. Şagirdə dərslərini etməsini xatırladan bir qələm qabı. Qələm qabı, orada üstündə müəyyən biz tarixi qeyd eləyə bilərik və o həmin tarixdə yəqin ki, müəyyən səslər vasitəsilə tapşırığı icra etməyi şagirdin yadına sala bilər. Baxın, bu dizayn əsaslı öyrənməyə nümunə olan məsələlərdən biridir. Və yaxud da biz buna başqa nümunələr, məsələn, belə mövzular təqdim eləyə bilərsiniz uşaqlara. Məktəbdə tullantı qutuları olsa da, çoxları onları düzgün istifadə eləmir və belə bir problem qoyaraq şagirdin təbiətin qorunmasına
qorunması ilə bağlı bir düşünməsinə, yeni bir metod kəşf eləməsinə biz kömək eləyə bilərik. Və yaxud da empatiya ilə bağlı mövzulara toxuna bilərsiniz. Yaşıllıq, ətraf mühitin dəyəri ilə bağlı mövzulara toxuna bilərik. Və qeyd eləyək ki, ümumiyyətlə bu düşüncə tərzi günümüzdə yavaş-yavaş çox istifadə olunan bir düşüncə tərzinə çevriləcək. Dizayn düşüncəsindən günümüzdə getdikcə daha çox istifadə olunmağa başlanılacaq. Çünki bir daha qeyd edirəm, biz artıq yavaş-yavaş keçid alırıq STEM təhsilə və STEM təhsildə də ən vacib düşüncə formamızdan biri məsələ dizayn düşüncədir. Çünki hal-hazırda biz istifadə eləyirik daha çox nədən? Daha çox istifadə eləyirik yaradıcılıqdan və yaradıcılığın da əsasında dayanır nə? Məsələ dizayn düşüncəsi. Dizayn düşüncəsi bir daha qeyd edirəm ki, dərs üsulu yox, gələcək nəsli problem yox, həll görən nəsil kimi yetişdirməyin bir yoludur. Öyrənmək düşünməkdirsə, dizaynla düşünmək isə yaratmaqdır. Və bu 21-ci əsr insanının formalaşmasına kömək eləyən məsələlərdən biridir. Ona görə də biz bu düşüncə tərzimizə belə deyək ki, diqqətlə yanaşmalı, onu daha ətraflı şəkildə öyrənməyə çalışmalı və ümumiyyətlə bu üsuldan istifadə etməyə çalışmalıyıq. Xüsusilə də üç məqsədlə biz bu düşüncə tərzindən istifadə edirik. Problemi tapma, problemi həll etmə və yeni fürsətləri kəşf etməyə kömək eləyən bir üsuldur. 5 mərhələsinə diqqətli oluruq. Empatiya, problem müəyyənləşdirmə, daha sonra ideya yaratma, prototipləşdirmə və ən sonda da rəy bildirmə, yəni test mərhələsi və yaxud da buna dəyərləndirmə mərhələsi də qeyd eləyə bilərik. Yəni deyə bilərik. Bu düşüncə tərzində yenə də bir daha deyirəm ki, sırf bizim bugünkü mənim bu izahım sırf öyrədici, yəni ilkin məlumat xarakteri daşıyır. Bir daha qeyd eləyirəm. MİQə bu mövzunu necə salacaqlar? İnşallah ki, bu haqda yaxın zamanda məlumat əldə eləyə bilərik. Ondan sonra yenə də biz bu mövzularımıza qayıdacağıq. Amma çox güman ki, bununla bağlı suallar mənə elə gəlir ki, həm yəni situasiya tipli də düşə bilər. Məsələn, suallar təqdim eləyə bilər və deyə bilər ki, bu düşüncə dizayn düşüncənin hansı mərhələsinə aiddir? Məsələn, belə tipli bir sual sala bilər və yaxud da dizayn düşüncəsinin üstünlükləri nələrdir, çətinlikləri nələrdir? Bu tipdə suallar salınacağını düşünürəm. Ümid eləyirəm ki, yavaş-yavaş həm situasiya, həm də bu tipdə testlər də hazırlayıb mövzu ilə bağlı sizə yardım etmək məqsədi ilə təqdim eləyə bilərik. Ümid eləyirəm ki, sizin üçün mövzu maraqlı gəldi. Bu tip mövzuları yenə də kanalda görmək istəyirsinizsə, kanala abunə olmağı, rəy yazmağı və bəyənməyi unutmayın. Gəlin belə bir sizə sual verim ki, bəs siz burada adını çəkdiyimiz mərhələlərdən hər hansısa birini öz dərsinizdə tətbiq edirsinizmi? Və yaxud da sizin düşüncənizə görə bu mövzunun, bu düşüncənin şagirdlərdə formalaşdırmaq bizdə nələrə gətirib çıxaracaq, hansı üstünlükləri ola bilər? Sizcə bu yaxşı bir belə deyək düşüncədirmi? Yaxşı bir düşüncə tərzidirmi? Üstünlükləri sizcə nələr olar? Və Azərbaycan təhsilində bunun effektivliyi nədən ibarət olar? Yenə də fikirlərinizi rəy bölməsində gözləyirəm. Ümid eləyirəm ki, sizin üçün hər şey maraqlı gəldi. Hər hansısa bir sualınız yaranarsa, cavablandırmağa hazıram. Sağ olun, özünüzə yaxşı baxın. Hər kəsə uğurlar arzu edirəm.